Bakıda ağacları qanunsuz kəsən məşhur tikinti şirkətləri ilə bağlı araşdırma aparılır. Nəzarət tədbirləri zamanı Bakı şəhərinin Xətai, Nəsimi, Nərimanı və Qaradağ rayonları ərazisində ağacların qanunsuz kəsildiyi müəyyən edilib. Faktlarla bağlı akt tərtib edilib, hər bir fakt üzrə yaşılıqlara dəymiş ziyanın məbləği kinayi tərkibi yaratdığından məsələyə hüquqi qiymət verilməsi üçün toplanmış sənədlər Azərbaycan Respublikasının Baş Prokurorluğuna göndərilib.